Amerika Birleşmiş Ştatları Prezidenti Joseph Biden gözlənilmədən Ukraynanın paytaxtı Kiyevə səfər edib. Biden'ın Ukrayna Prezidenti Vladimir Zelenski ilə Mikhailovsk meydanında görüşüblər. Amerika Prezidentinin Ukraynaya səfəri ölkədəki vəziyyətlə yaxından tanış olmaq məqsədini daşıyır. Məlumata görə, Joseph Biden'ın Avropaya səfəri zamanı Ukraynanı ziyarət etməsi əvvəlcədən planlaşdırılmayıb. Bu barədə Ağ Evdən bildirdilər. Amma qeyri-rəsmi məlumata görə isə ABŞ lideri Kiyevə Qatarından gəlib. Ukrayna bütün gözləntilərin əksinə olaraq müharibədə uğur qazandı. Bunu Zelenski ilə birgə mətbuat konferansında Joseph Biden deyib. O bildirib ki, Ukrayna mütləq qalib gələcək. Ukrayna prezidenti isə Joe Biden'ın Ukraynaya səfərinin nəticəsinin döyüş meydanında, ordunun güclənməsində və ərazilərin azad olunmasında da hiss olunacağını vurğulayır. Vladimir Zelenski qeyd edib ki, həmkarı ilə uzaq mənzilli raketlərin tədarükünü müzakirə ediblər və Ukrayna ABŞ-dan güclü hərbi dəstək gözləyir.